Salam əziz, gözəl, dəyərli izləyicilər. Həftəlik proqnozunu Xərçəng bürcündə olanlar üçün təqdim edirəm sizə. Görək nə çıxacaq. Hə. Bax, bir gözəl, açıq, aydın yolumuz oldu. Anidən o yol çıxacaq. Bir də biraz xəyallarınız var. O xəyallara çatmaq istəyirsiniz, arzularınız var bir dileyinizə biraz zamana buraxmısınız, bir dileyinizə arzulayırsınız. Bax, baş verən hadisələrdə özünüzü haqq qazandıracaqsınız. Tək olan zaman çox yaxşı düşünərək ideyalarınız olur. Çalışın bu həftə sevgi ilə dostluğu qarışdırmayın. Söz gəzdirən insanlardan kənarlaşacaqsınız, yəni kənar gəzəcəksiniz. Biraz həftəniz məhsuldar keçəcək, narahat olmayın. Xırda-xırda şanslarınız olacaq. O xırda şanslarda hərəkət Yəni xırda şanslarınıza da hərəkət edin. Ətrafındakı bəzi insanlarla ümumi dil tapacaqsınız, çalışacaqsınız, yanaşçı olacaqsınız. Hərdən yaşayan olursunuz ya kədərli olursunuz. Elə bir, bir sirlisiniz, sirli kimi çıxırsınız. Çox va öz ürəyinizi açıb danışmırsınız. Bəzən hər kəsdən uzaq durmaq istəyirsiniz. Bakıraqdan baxan elə bilər ki, biraz kobudsunuz, biraz qapalısınız, əsəbisiniz, amma dərindən sizi tanıyandan sonra elə bir tam sizə yaxın olub sizi dərindən tanıyandan sonra sizin xoş davranmağınızı, yəni mərhəmətli olmağınızı görürlər. Və burada Xərçəng bürcündə olan qadın, qadın fiquru çıxdı ki, çox ailəcanlısınız, övlada bağlısınız, evə bağlısınız. Yəni çox çalışqansınız, bacarıqlısınız özünüzdə, amma kişi fiquru Xərçəng bürcündə olan kişilərsə Çox vaxt evdə yox, bayırda vaxtlarını keçirirlər. Qazan daldınca qaçırlar və ya çox vaxt ailənin içində az olurlar. Yəni səhər çıxırlar, bir də görsə axşam gəlirlər bəziləri. Vaxt belə olurlar. Bir də kişi Xərçəng bürcündə olanlar, kişilər peşənizi çox sevirsiniz, sağlamlığınızı çox sevirsiniz. Hərdən bəziləri həmyaşamır, deyil əzizlərim. Hərdən xəyanət də edə bilərsiniz. Yəni bəziləriniz həmyaşamır deyiliz sizlər bilinə bir fədakarlıq edəcəksiniz. Sevdiyiniz biri olacaq. Sizdən bir şey istəyəcəyimi. Yəni onun istədiklərini həyata keçirə biləcəksiniz. Vaxtıca maddi vəsait itkisi olubsa da ə, biraz zamana buraxmısınız. Yəni itirdiyiniz maddi vəsaitlər əlinizə gələcək yavaş-yavaş. Adında l hərfi maddi vəsaitlə ilə bağlı sizə yardım ola bilər. Onun sahəsində ə, bir az qazanclar əldə edəcəksiniz. Bax onun sayəsində də sizə başa salara bəzi insanlardan uzaqlaşacaqsınız. Bəzi bəzi düşüncələr sizi hərdən yorur, çox yorur. Ailədən saxladığınız gizli bir şeylər var, nə isə bir ortalığa çıxacaq. Demirəm bu həftə, amma ortalığa çıxacaq. Qulağınıza gələn bəzi söz söhbətləri çalışın araşdırın. Bir ödəmanınız olacaq, bir cəzanız ola bilər. Yol hərəkəti ilə bağlı, maşınla bağlı bir məktubmu gələcək, bir kağızmı gələcək sizə? Gözəl xəyallarınız var. Bu həftə biraz yuxularınızı qarışdıra biləcəksiniz. Bax, evlənmək üçün qarşı tərəfə bir qərar veriləcəyi ilə bir, bir az güvənsizlik var evliliyi ilə bağlı. Yuxunuzda elə bir gərçək yaşayacaqsınız, elə bir yuxunuz, yuxu görə bilərsiniz. Evdə qardaşınızdımı və ya atanızdımı? Bax, onunla bağlı bir az sıxıntını biləcəksiniz, sıxıntılı sıxıntın, sıxıntılarını öyrənəcəksiniz. Bəzən sizdə şübhələr var, ailə içində şübhələr varmı? Ətrafınıza qarşı şübhələr varmı? Bu şübhələrinizin haqlı olmağını görəcəksiniz. Bağ təhsilinə ilə bağlı diplomu hansı sənəd məlacıksınız? Təhsilinizi davam etdirmək istəyənlər var, bit, bitirənlər çıxır ki, təhsilini bitirənlər də var. Bağlı yerdə birisi durub elə bir şahid kimi sizi apara bilərlər. Şahid kimi dura bilərsiniz, nə isə çıxdı. Onun, ara, yəni ona bir yardımınız deyə biləcək, ona tərəf bir addımlarınız olacaq elədir. Babanın mülküdümü, hansı bir mülklənsə bir az söhbətlər ola biləcək. Haqq-adalət istəyirsiniz, haqq-adalət də siz tərəfə olacaq. Narahat olmayın, ilahi tərəfdən mələklərlə qorunursunuz, bax çıxır. Gözlərinizlə ilgili problem varsa həll olunacaq. Övladınızın oxumağı məktəbinə, yeni dostlarla da maraqlanacaqsınız. Çox şeylər öyr öyrənəcəksiniz, özü də anla anladacaq sizə. Təhli bir yerə getmək istəyirsiniz. Amma getdiyiniz yer istədiyiniz kimi olmaya bilər. Dostlarınızla vaxt keçirə biləcəksiniz, tələsik qərarlar vermək istəyəcəksiniz, amma çalışın tələsik qərarlar verməyin. Çünki tələsik qərarlar verdiyinizdə siz maddi vəsait itkisi ola bilər sizlərdə. Çevrənizə diqqət edin bu həftə. Sizi yanlış yola yönəldən dostlarınız ola bilər, e, yoldaşlarınız ola bilər. Yəni bir az seçim e, seçim arasında qala bilərsiniz. Maddi mənəvi biraz çətinliklər yaşaya bilərsiniz, biraz diqqətli olun. Ailədə biraz söz-söhbət ola biləcək, bu keçici bir söz-söhbətlərdir. Maddi mənfəətlər əldə edəcəksiniz. Gözləmədiyiniz bax qonaqlar gələ bilər sizə. Bu softsir çevrəndən hədəflərinizlə bağlı önəmli dəstəklər ala biləcəksiniz. Hətta iş yoldaşlarından da bir dəstək ola bilər. Sizə qazandırıcı bir yatırımlar əldə etmisiniz, hələ də bu barədə yenə də yatırımlar etmək istəyirsiniz, çünki yeni yatırımlar çıxdı. Bax, arxadan ayağınızı dartan var, çəkən var, sizi yıxmaq istəyən var. Rozunuza, işinizlə oynayanlar, yəni mane olanlar var. Bunların hamısını, bax Bu ayın axırına qədər bunların hamısını görəcəksiniz. Hardan düşünürsünüz? Pislərə heç nə olmur. Hardan isyan kimi, isyan deyil bu, elə bir isyan kimi hərəkət. Yəni öz-özünüzə danışırsınız ki, niyə Allahım, niyə belə olur? Hətta bəzələri sizdən yol, yəni dəstəyimi, məsləhət məalmaq istəyəcəklər. Amma siz artıq bəzi insanlara, yəni ə, sizə aid olmayan insanlardır. Yəni başmağı artmaq istəmirəm bu insanlarla, onlara yol belə göstərməyəcəksiniz. Bir yeni bir dostluğunuz. Bax, bir yeni dostluğunuz başlayə bilər. Özünüz bax bu yeni dostluğunuz elə bir neçə ildir bir-birinizi tanıyırsınız. Bax elə bir dostluq ola bilər. Ümidinizi itirməyin, ümidinizi artırın. Düzdür, yorulmusunuz, çox neqativliklərdən çıxmısınız, ağırlıqlardan çıxmısınız bəziləriniz. Bəzi olumsuzluqlar, uğursuzluqlar olub həyatınızda. Baxın, güvəndiyin insandan birisi sizi yıxmaq istəyəcək. 3 ayın içində bir xəyanət ola bilər və ya 3 ay öncə bir xəyanət olmuş elədir. Bax, qız bürcü ilə ayrıldınız elədir. Amma burada çıxır ki, üzr istirəm, yanlışı siz də etmişsiniz. Yəni qız bürcünə qarşı yanlışı siz etdiniz. Düzdür, bax o yaxşıdır ki, öz səhfinizi anlayırsınız. Yəni öz səhfinizin üzündən olmuş. Yəni qarşı tərəfin də biraz yüngül bir səhfi olubsa da, ən çox sizin səhfiniz çıxdı burada. Ola bilər, yalanlar olmuş burada, sevgilən, ə, sevgi ilə, sevgi həyatının əliyində yalanlar olmuş bəlkədə qarşı tərəfə. Həyatdır. Yenə deyirəm, həyat eyniçli yoxşludur. Anidən insanın hər bir insan səhv eləyə bilər. Səfsiz insan yoxdur. Amma ayın 23-nə biraz diqqət edin. Biraz özünüzü geri çəkmisiniz. Biraz enerjiniz düşə bilər bu həftə. Biraz güvənsizlik var sizdə. Baxın, buğa bürcünə, oğlaq bürcünə, əkizlər, qız bürcünə biraz küskünlükləriniz var. Sevgidə, dostluqda biraz məsafə var sizdə. Güvəndiyin insan sizi sarsıtmış biraz. Çalışın bu həftə xeyrdimi bacarın. Düzdür, Xərçəng bürcündə olanlar çoxunuz təmiz niyyətlisiniz. Təmiz niyyətli, saflığınızdan çox vaxt itirirsiniz və ya ə, qarşınıza çıxan insan istədiyiniz kimi olmur. Həyatında qaranlıq qalan nə varsa, ayın axırına qədər, yəni üzə çıxacaq, artıq hər şey həll edə biləcəksiniz. Çox şilirsiniz, özünüzü sevirsiniz, özünüzə hörmət qoyursunuz. Xoşbaxt olmaq istəyirsiniz. Bir az maddi vəsaitlə və ilə bir az narahatçılığınız ola bilər. O da keçib gedəcək. Yəni ciddi bir, burada ciddi maddi vəsaitlə ilə bağlı, ciddi bir narahatçılıq çıxmadı bu həftə üçün siz üçün. Düzdür, sizi narahat edən bəzi neqativ insanlar var. Siz onlardan uzaq olacaqsınız. Duyğu vəziyyətindən çıxıb elə bir bəzi şeyləri qəbul edəcəksiniz. Edə bilmədiyiniz, bacara bilmədiyiniz elə bir xərçəbüncürnə olanlar üçün elə bir şey yoxdur. Hər şeyi bacarırsınız. Hər şeyə necə deyirlər, e, baxırsınız, yoxlayırsınız. Bacarmasanız da onu edərək, öyrənərək bacarırsınız. Gözünüzü dörd açəcəksiniz. 21-nci də ortaya qoyduğunuz bəzi özünüzün enerji yüksəkliyi ilə bəzi məsələlər ortaya çıxa bilər. Bir sənəd də, bir kağız da nə isə əlinizə gələcək. Sevinəcəksiniz. Validenizlə bir ciddi bir, yəni bir söhbətlər ola bilər aranızda. Yəni ya atanızdır, yananızdır, ya sizə nə isə bir e, məsləhətli bir söhbətlər apara biləcəklər sizinlə. Həyat yoldaşınız biraz sizə qırıla bilər, biraz incici, biraz şübhələri var həyat yoldaşınızın sizə. Nə isə üzüzə vurmur, üzünüzə heç nə deməsə də, biraz şübhələri var sizə. Bax, qadın fiquru çıxdı ki, həyat yoldaşına biraz şübhələri var içində. Tam əlində sübut olmadığına görə tam güvənə inana bilmir. Amma həyat yoldaşının bax burada həkimə müraciəti ola biləcək. Qadın fiquru çıxdı ki, həkimə müraciət etmək ola biləcək. Biraz elə bir beldən aşağıya, biraz qadın həkimlə müraciətiniz ola biləcək. Biraz anədən başağrılar ola bilər sizdə. Anədən güclü boyun ağrıları, ostraxondroz, nə səbəb kürəyinizdə bəzənizdə var ata dedim ki, həkimə müraciət edib masaja da gedin. Bax, burada gözəl ruzular gələcək əlinizə. Yəni sizin düzdür, bəzilərini sıxıntı keçirirsiniz. Amma səbr elin, dualar edin, zikirlər edin. Yavaş-yavaş, yavaş-yavaş o sıxıntıdan inanın ki, çıxacaqsınız. Özünüz özünüz üçün dualar etdikcə, yol açıqlığı etdikcə, zikirlər dedikcə siz özünüzə yol ıı, açacaqsınız. Şahmerən duasını oxuyun. Bax, işsiz olanlar var, iş axtarsız, işə başvurmursuz. İnşallah bir işlə bağlı bir sevinciniz ola bilər. Şahmerən duasını eyni vaxt, eyni saatda üzü qibləyə oturaraq Məni atəlin, işim, yollarım açılsın. 7 e, gün də albadal oxuyum bunu. Bax oxuyun, görün. Həqiqətən də siz bunu e, internetdən yandırsaz tapacaxsınız Şahmerən duasının yazılışını. Bax onu öz e, yəni öz e, Azərbaycan dilində də yazılır orada. Yəni onun tərcüməsi də var, yəni demək istəyirəm. Bax onu 7 gün arxa bağ, arxaya oxuyun, bütün sıxıntından çıxacaqsınız. Hətta yenə də deyirəm, vurğulayıram, evli e, Ailə qurmaq istəyənlər varsa, ailə qura bilmirsinizsə, yolunuzda bağlılıqlar var. Yolunuzda, yəni addım atırsınız, alınmırsa da 21 gün evlilik üçün, 21 gün eyni vaxt, eyni saatda dilək tutursunuz, niyyətinizə tutursunuz, niyyətinizə edirsiniz, dəstəmazınızı alırsınız. Lab namaz qılmırsınızsa da dəstəmazınızı alın. Yəni dileyinizi tutun. Ondan sonra 21 gün deyincə bəxtimə görə Hz. Məhəmmədə (əleyhissəlam)un üzü xətrəsi üçün bəxt taleyim açılsın. Bağlı qaplarım açılsın. Bütün üzərimdəki nə neqativlər varsa, Allahım sənə sığınaraq səndən kömək istəyərək dəstək istəyirəm. Yollarıma açılan Şahmerən duasını oxuyun. Siz oxuduqca Şahmerən duasını, inşallah yolunuzda açıqlıqlar olacağına qədər özünüz görəcəksiniz ki, anidən qismət yolunuz açılır. İşə görə də 7 gündə albadal oxuyun. Yo mal satmaq istəyirsiniz, evinizi satmaq istəyirsiniz, torpağınızı satmaq istəyirsinizsə əgər bir suya Bismillahirrahmanirrahimlə Allah'a dua edərək yenə də niyyət edərək bir stəkan suya elə bir əvvəlcə nas fələyi oxuyursunuz, 3 dənə nas 3 fəlik, elə bir bir dəfə də şahmərən duasını oxuyursunuz 11 gün. 11 gün bunu eləyirsiniz. Ondan sonra evin dörd bir tərəfinə, qapının içəri girəcəyinə çölünə səpirsiniz, ev satırsınız. Torpağı satırsınızsa torpağın üzərinə səpirsiz o suyu, 11 gün edib səpirsiniz. 11 gün dalbadal oxuyursunuz. Baxın, yoxluyun, yoxluyun, inşallah ki siz üçün yaxşı olacaq. Bir xəbər gözləyirsiniz. O xəbər də inşallah ki tezliklə, tezlik zamanda sizə gələcək. Çalışın bu həftə hər bir işə tez tələsməyin, tələsik hərəkət etməyin canlarım. Dinlədiyiniz üçün var olun, sağ olun.